Güləş yığmalarımız martın 18-dən 21-nə dək Macaristanda keçiriləcək Avropa Olimpiya Təsnifat turnirinə hazırlığı davam etdirirlər. Güləş Federasiyasından verilən məlumata görə sərbəst güləşçilərimiz Budapeştdə təşkil olunacaq lisensiya yarışına hazırlıq xarakteri daşıyan sonuncu təlim məşq toplanışını Bakıda keçir. Komanda baş məşqçi Namiq Abdullayev, böyük məşqçi Zəlimxan Hüseynov və məşqçi Arif Abdullayevin rəhbərliyi altında əsasən taktiki-texniki çalışmaları həyata keçirir. Olimpiya Güləş Mərkəzində baş tutan hazırlıq prosesində qonaq komandalarda iştirak edirlər. Fransa, Rumıniya və İsveçrə milliləri martın ilk günlərindən Bakıda yığmamızla birgə toplanış keçirirlər. Yığmamızın baş məşqçisi Namiq Abdullayev məsul yarışa hazırlıqla bağlı federasiyanın saytına açıqlama verib. Stat, komanda Dağıstanda hazırlıq keçdikdən sonra Kiyev turnirinə yollandı. 5 medal qazandıq, nəticəni uğurlu saymaq olar. Hazırda Bakıda son hazırlıq prosesini keçirik. 4 ölkənin birgə təlim məşq toplanışı çox effektlidir. Ümumiyyətlə belə toplanışlar daim faydalı olur. Yoxlama görüşləri keçirilir və hazırlıq səviyyəsi yüksəlir. İnanıram ki, bunun müsbət nəticəsini lisensiya turnirində görəcəyik. Təlim məşq toplanışları il boyu davam edir. Müxtəlif yarışlarda iştirak edirik. Yarışlara hazırlıqla bağlı heç bir problemimiz yoxdur. İdmançılarımızın potensialı yüksəkdir. Onlar Budapeştdə öz sözlərini deyəcəklər. Prognoz vermək istəmirəm. Əlimizdən gələn edəcəyik ki, mümkün qədər çox lisensiya qazanaq. Statın sonu. Qeyd edək ki, hazırlıq prosesi martın 15-nə dək davam edəcək. Avropa Olimpiya Təsnifat turnirinin proqramına əsasən martın 18-i və 19-unda sərbəst güləşçilər lisensiya sahiblərini müəyyənləşdirəcək.